Növbəti toplantı yenə də gündəlikdədir və yenə də Türkiyə vasitəçi kimi görüş təklifini irəli sürür. Doğrudur, ötən gündə söylədiyimiz kimi Ukraynanın Xarici İşlər Naziri ən azından humanitar dəhlizin açılmasını gözləyirdi, amma nəticəsiz qaldı. Növbəti görüşlərdə hansısa bir nəticə əldə oluna bilər mi? Tərəflərin mövqeyi çox sərtdir və bu da təbiidir, çünki müharibə gedir və tələblər də çox sərtdir. Hər halda Rusiyanın tələbi də çox bir neçə tələblər, bir neçə şərtlərdən ibarət tələblərdir. Təbii ki, belə bir fonda bir görüşün nəticəsini müsbət şəkildə görməyə təbii ki, reallığa uyğun deyil. Mən düşünürəm ki, bu görüşlər keçirilməlidir. Bütün bu proseslərə baxmayaraq, nazirlər, mən xüsusilə xarici işlər nazirlərini nəzərdə tuturam, görüşməlidir, danışmalıdır. O şərtlər yumuşalmalıdır. Bəzi güzəşlər olmalıdır. Çünki əgər güzəşlər olmasa, bu qarşılıqlı güzəşlər olmasa, əlbəttə heç bir nəticə ola bilməz. Amma burada əlbəttə ki, fikir verin, bunlar təkbətək görüşmürlər. Bunlar Türkiyənin xarici işlər naziri vasitəsilə görüşürlər. Və Türkiyənin də burada rolu, deməli, mühüm bir məna daşıyır. Və fikir verin, deməli, Çavuşoğlu, xarici işlər naziri, bu görüşün ərəfəsində hər iki nazirlə təkbətək danışıb, görüşüb. Və bu da ona dəlalət edir ki, Türkiyənin mövqeyi bildirilir və Türkiyə də bu prosesdə fəal şəkildə iştirak edir. Problemin həllində NATO hansı rol oynaya biləcək? Bununla bağlı da elə Ukraynanın Xarici İşlər Nazirinin Antalya forumunda bir çıxışı oldu. Onun reaksiyasına bir daha diqqət yetirək və sonra müzakirəmizə qalır. Rusiya ordusunun hücumundan əvvəl bizim atom elektrik stansiyalarımız işləyirdi. Stansiyalarda əvvəllər heç bir qayda pozuntusu olmayıb. Rusiya ordusunun edə biləcəyi ən yaxşı şey geri çəkilmək, atom elektrik stansiyalarından uzaqlaşmaqdır. NATO-ya gəlincə, bizim siyasətimizə NATO-nun tam hüquqlu üzvü olmaq və NATO razılaşmasının gətirdiyi imkanları başlıca olaraq təhlükəsizliyi əldə etmək daxildir. Bu isə bir addımla baş verəcək şey deyil. Bu istiqamətdə işlər davam edəcək. Rusiyanın Ukraynaya hücumuna gəlincə, NATO bu hücumu kollektiv şəkildə dayandırmağa hazır deyil. Mülki insanları Rusiyanın hava zərbələrindən qorumağa hazır deyil. Elə bu məsələ ilə bağlı Türkiyədən siyasi şərhçi Sinan bəy oğlanla müzakirəmiz elə birlikdə davam etdirək. Sinan bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Günaydın, iyi yayınlar diliyorum. Sinan bəy, müharibə uzandıqca hər gün yenə də NATO-Rusiya münasibətləri yenə də gərginləşir və Ukraynanın Xarici İşlər Naziri maraqlı bir bəyanatından çıxış elədi. NATO hal-hazırda bu problemi həll etmək iqtidarında deyil. Bu baxımdan Antalya forumu sizi necə dəyərləndirirsiniz? Öncəliklə NATO-nun tabii Rusiya ilə qarşı-qarşıya gəlmək istəmədiyinin altını çizməm lazım, vurgulamam lazım. Çünki biliyorsunuz Ukrayna uzun süreden beri NATO üyesi olmak istiyor. Ancak Ukrayna'nın NATO üyesi olması da çok imkan dahilinde görünmüyor. Çünkü NATO'nun 5. maddesine göre NATO'nun herhangi bir ülkesine yapılan saldırı tüm üye ülkelere yapılmış sayılır ki bugün Ukrayna'nın topraklarının belli bir kısmı işgal altında. Ukrayna bu haliyle NATO'ya girse NATO'nun bütün ülkeleri Rusya ile savaş haline girecek ki bu da Biden'ın dediği gibi 3. Dünya Savaşı anlamına gelir. O sebeple NATO kendisi yardım etmek yerine Ukrayna'ya NATO ülkelerinin silah vermesiyle bu işlevini yerine getirmeye çalışıyor. Tabii bütün dünya savaşı konuşurken Antalya'da Türkiye'nin öncülüğünde barış konuşuldu ve Antalya Diplomasi Forumu ilk defa Rusya'daki şu ana kadar yapılan görüşmelerin, Rusya ile Ukrayna arasındaki görüşmelerin en yüksek seviyesindeki görüşmeler Antalya'da yapıldı. Her ne kadar oradan bir sonuç elde edilmese de bu barış yönünde atılan önemli bir adımdı. Zaten böylesine keskin tarafların olduğu bir savaşta, bir sorunda birdenbire bir defalık görüşmede de zaten böyle bir barış kimse beklemiyordu. Ama Antalya Diplomasi Forumu ve Türkiye
bu konuda en önemli, en ciddi vasıtacı olabileceğini göstermiş oldu ve Antalya Diplomasi Forumu da uluslararası alanda bütün dünyanın dikkatinin celbedildiği bir barış forumu olarak da dün itibariyle bütün dünyanın kayda geçirdiği bir konu haline geldi. Sinan Bey, sizinle devam edeceğiz. İstiyordu ki, Sergey Lavrov'un öten gün çıkışından bir hissini de izleyelim. Xüsusilə de Rusya'yla bağlı çıkış elədi ve söyledi ki, biz aslında hiçbir ülkeye hücum etmirik. En azından Sergey Lavrov'un açıklaması bundan ibaret idi. Öten gün sosyal şebekelerde de kifayet kadar müzakereye sebep oldu. Hatta iddia elədi ki, biz hiç Ukrayna'ya da hücum eləməmişik. Gəlin həmin çıkışı izleyelim. U nas ne budet nikakih illüziy. Ölkələr Amerikanın sanksiyalarına qoşulurlar. Bu cür köklü ölkələrdən belə addımlar görmək narahat edicidir. Rusiya Federasiyasının iqtisadiyyatına gəlincə, biz bununla özümüz məşğul olacağıq. Bir daha heç vaxt qərb tərəfdaşlarımızdan asılı olmayacağıq. Şirkətlər həm də siyasi hücum vasitəsi olub. Elə bir tədbir görəcəyik ki, bir daha oxşar vəziyyətlə üzləşməyək. Bizim enerji bazalarımız var və onlar mövcud olmağa davam edəcək. Nüvə müharibəsi olacaqmı? Mən buna inanmıram. İnanmaq istəmirəm. Bəli, biz həmin çıxışdan bir hissəni izlədik və əlbəttə ki, burada Rusiyaya tətbiq olunan sanksiyalardan daha çox söz açıldı. İndi isə istəyərdik az öncə anonsunu etdiyimiz məsələ ilə bağlı da açıqlamasını işləyək. Minlərlə Zenit raket kompleksi Ukraynaya çatdırılıb. Biz Ukraynanın silahlanmasını və ya neonasist hökumətinin qurulmasını bəzi faşist batalyonları yaradaraq prezident tərəfindən fəxri qaravul kimi təriflənməsini istəmirik. Biz Avropa İttifaqından soruşuruq. Rusiya Federasiyası üçün bu təhlükəni necə dayandıracaqsınız? Bu, Avropaya da yayıla bilər. Biz başqa ölkələrə hücum etməyəcəyik. Əslində, Ukraynaya da hücum etməmişik. Neçə illərdir təkliflər vermişik. Bizi dinləyən olmuyor. Əslində, biz Ukraynanın neytral ölkə olmasını istəyirik. Məhz buna görə də Pentagonun Ukrayna ərazisində onlarla hərbi bioloji laboratoriyalar yaratması ilə bağlı iddialar bizi narahat edir. Bununla bağlı suallar vermişik və cavab gözləyirik. Aydındır ki, bunlar dinç məqsədlər üçün edilməyir. Bəli, Sergey Lavrovun xüsusilə də bu çıxışı ən çox müzakirəyə səbəb olan məqamlardan biridir. Çünki söylüyor ki, biz heç Ukraynaya da hücum etməmişik, amma mənzərə tamam başqa şey göstərir. Fikirlərinizi eşidək, daha sonra elə bu fikirlərlə bağlı Sinan bəy də eşidəcək. Aydın məsələdir ki, bilirsiniz, əgər bu ifadələrə inansa, deməli, Ukrayna Rusiyaya hücum edib və xüsusi əməliyyat Ukrayna keçirir. Təbii ki, dünya bunu görür, ekspertlər, siyasətçilər, dövlət xadimləri qan tökülür və burada bilirsiniz, bir sırada məqamlara Lavrov toxundu, o NATO məsələsinə, bioloji laboratoriyalara və s. Əlbəttə ki, müharibə zamanı müxtəlif bəhanələr irəli sürülür. Çünki buna hücuma, xüsusi əməliyyata bir bəraət qazandırmaq lazımdır. Hər bir ölkə nəyəsə, hansısa bir addım atanda, hərbi bir əməliyyat başlayanda müəyyən bir səbəb axtarır. İndi təbii ki, burada digər reallıq da odur ki, Rusiyaya qarşı ciddi sanksiyalar tətbiq olunub. İndi mən başa düşürəm ki, Rusiya böyük bir dövlətdir, onun təbii resursları da olduqca genişdir, çoxdur, amma bu təbii resursları xaricə çatdırmaq lazımdır. Qazdır, neftdir. Əgər ABŞ neftdən imtina eləyirsə, onun nefti onda hara gedəcək? Bu məsələnin bir tərəfi. Digər tərəfi ondan ibarətdir ki, indi yaxşı, qazın qazla təmin olunması Avropa bundan imtina etməyib. Amma bu da ola bilsin ki, müvəqqəti bir xarakter daşıya bilər. Çünki artıq gündəmdə digər mənbələr var və bilirik ki, Avropa artıq bu mənbələrin axtarışındadır və təsadüfü deyil ki, bax, bu konteksti Azərbaycanın da rolu böyüyür. Azərbaycanın qazı Avropanı təmin etmək üçün, təbii ki, Avropanın enerji təhlükəsizliyinin təmin olunması məsələsidir bir mənalı şəkildə.
NATO'ya geldikdə isə, əlbəttə ki, NATO, mən onu da vurgulamaq istəyirəm xüsusi, NATO qoşunları Ukraynada vuruşmayacaq. Çünki bunu dəfələrlə həm Biden, həm Avropa liderləri bəyan etdi. Çünki onlar bəyan etdi ki, hesab edirlər ki, onlar Ukraynaya kömək edəcəklər. Silah, sursat, humanitar yardım və s. Amma qoşunları Ukrayna ərazisində olmayacaq. Çünki bu artıq 3-cü dünya müharibəsinə gəlib çata bilər. Ona görə, bax, vəziyyət belə mürəkkəb bir vəziyyətdir və yenə qayıdırıq əvvələ, bizim söhbətimizin əvvəlinə, o diplomatik danışıqlar mütləq getməlidir. Və burada Türkiyənin, Azərbaycanın o diplomatik vasitəçiliyin rolu artır.